Məhkəmə sistemində islahatlar aparılır. Bunu artıq məhkəmələrin yeni binalarına, məhkəmə zallarına girməklə də hiss eləmək mümkündür. Ədalətə müasir yanaşma elə onun məkanından başlayır. Bu məkanlardan biri də ölkə ərazisində sayca 4-cü olan Sumqayıt məhkəmə kompleksidir. Burada yaradılan şərait il ərzində 25-30 min məhkəmə işinə baxılmasına imkan yaradacaq. Son 17 ildə dövlət büdcəsi hesabına və Dünya Bankının iştirakı ilə paytaxtda və bölgələrdə 37 məhkəmə və bir o qədər də ədliyyə qurumu üçün yeni, müasir bina və komplekslər tikilərək istifadəyə verilib. Bütün bunlar məhkəmə hüquq sistemində görülən yeniliklərdən və bu sayədə aparılan uğurlu islahatlardan xəbər verir. Ədalətin bərpası artıq yeni və müasir prinsiplərə əsaslanır. Sumqayıt məhkəmə kompleksi 6 məhkəməni, Sumqayıt apellyasiya, regional inzibati, komersiya və ağır cinayətlər, Sumqayıt şəhər eləcə də müvəqqəti olaraq Qubadlı rayon məhkəmələrini əhatə edir. Məhkəmə kompleksi müasir texniki avadanlıqlarla təsis edilib. Burada təxminən 1 milyon 460 min əhaliyə ədalətin bərpası yönündə xidmət göstəriləcək. Vətəndaşlar üçün elektron xidmətlərin əldə edilməsi üçün bütün şərait yaradılmışdır. Burada gördüyünüz kimi asan ödəniş köşküdür. Vətəndaş buraya yaxınlaşdıqda həm məhkəmə rüsumları, məhkəmə işlərinə bağlı rüsumları, həm də digər deməli ödənişləri həyata keçirə bilər. Eyni zamanda burada gördüyünüz bu cədvəllərdə şəxs gəldikdə vaxt itirməmək üçün deməli məlumat pəncərəsinə müraciət etməmək üçün özünə xidmət göstərə bilər. Məsələn, Sumqayıt seçir ona maraqlı olan məhkəməni, məsələn, Sumqayıt apellyasiya məhkəməsini. Deməli iştirak etdiyi işi götürək ki, cinayət işidir və burada deməli onu maraqlandıran hakimi seçdikdə axtar düyməsini vuraraq görür ki, həmin hakimin hansı zallarda hansı işləri var və onun öz işi nə vaxtı və hansı zalda baxılacaqdır, həmin iş barədə buradan məlumat ala bilir və Sumqayıt məhkəmə kompleksində il ərzində orta hesabla 25-30 min məhkəmə işinə baxılması mümkün olacaq. Kompleksdə 24 məhkəmə zalı, 7-si cinayət işi üzrə, 17-si isə mülki işlərin baxılması üçün fəaliyyət göstərəcək. Həmçinin məhkəmə zallarında proseslərə məhkəmə elektron sistemi və daha müasir KT-lərin tətbiqi ilə daha keyfiyyətli baxılması üçün həmçinin FEMİT sistemi də quraşdırılıb və bununla da proseslərin daha dəqiq və sürətli protokollaşdırılması, həmçinin audio-video yazısının aparılması da mümkün olacaq. Bilavasitə hakimlərin və məhkəmə aparatı işçiləri üçün çox mükəmməl şərait yaradılıbdır. Eyni zamanda daha önəmlisi də odur ki, vətəndaşlarımız məhkəmə proseslərində iştirak edən tərəflər üçün mükəmməl bir şərait yaradılıbdır. Digər müasir məhkəmə binalarında olduğu kimi, Sumqayıt məhkəmə kompleksi də inzibati və ictimai zonalara bölünür. İnzibati zona hakimlər və məhkəmə işçiləri, ictimai zona isə vətəndaşlar üçün nəzərdə tutulub. İcra məmurları, dövlət ittihamçıları və vəkillər də ictimai zonadan istifadə edəcəklər. Ədliyyə sistemində qarşıya qoyulan tələblərdən biri də təqsirləndirən və yaxud cinayətkar olan şəxslərin saxlama yerindən məhkəmələrə inzibati binalarına kimi onların təhlükəsizliyinin yüksək səviyyədə təmin edilməsidir ki, hansı ki, əvvəlki məhkəmə binalarından fərqli olaraq bu kompleksdə bu kimi şəxslərin kombi avtomobilindən məhkəmə zalına daxil olmasına qədər izolyasiya və avtomatlaşdırılmış otaqlardan keçməklə proses davam edir. Yenicə istifadəyə verilən Sumqayıt məhkəmə kompleksində 57 hakimin, ümumilikdə isə orada çalışacaq 240 işçinin fəaliyyəti, video konfransların, təlimlərin və digər tədbirlərin təşkili üçün hər cür şərait yaradılıb. Rəşad Vəkiloğlu, Zahir Əliyev, Space Xəbər. Bugün Sumqayıt